Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Gördüyünüz bu sualı mən, müəllimlərin işə qəbulu imtahanından ayırdım. Və var, test toplumumuzda da var. Ümumiyyətlə, kvadrat köklər bölməsində, ümumiyyətlə sözün doğrusu bir söz deyim sizə. Mən bu MİQ imtahanlarını sağa, sola, ora, bura çevirirəm. Ən yaxşı sual tapıb izah edəm, tapa bilmirəm. Hörmətli izləyicilər, tapa bilmirəm ən yaxşı sualı. Nə mənada? Suallar hər biri test toplusunda olan sualdır. Ola bilər bir ikisi yoxdur, amma demək olar ki, qəbulda, yəni MİQ imtahanında, daha doğrusu ilk iştirak etmiş hər bir sual test toplusunda var demək olar ki. Həmçinin bu da kvadrat köklər bölməsində var, amma maraqlıdır, qoy olsun. Baxaq. N plus n üzeri 2'de 1'i mən kvadrat kök altında n plus n kimi yazdım. Çünkü bu qaydadır, bu belədir. Yani bak bu qaydaya göre 1 böl 2, ne 1'i yazacağım ne 2'ni, yani tabii ki. Ve n plus n üzeri 2'de 1'i kök altında n plus n kimi yazdım. Ve n minus n üzeri menfi 2'de 1'i 1 böl kök altında n minus n kimi yazdım. Çünkü menfi üstü kuvvetler belədir. Yani a üzeri menfi n kaydını burada hatırladım. 1 böl a üzeri n olduğuna göre. Ve bila. Sonra tenansip kimi çarpaz vurdum. Kök altında n plus n'i kök altında n minus n'e. Bila. Sonra her iki tarafı kvadrata yükselttim. Bak bu beraberliğin her iki tarafını kvadrata yükselttim. Aydın mı? Kvadrat kökleri apardı, belə deyim. Burada da kvadrat kökü apardı, 13 kaldı. Yo, vurmadım n plus n, n minus n'e. Yani ona n kvadrat, n minus n kvadrat yazmadım, hayır. Bilirsiniz, bu tip misallarda sağda duran ədəd, yani beraberlikdən sağda duran ədəd demək olar ki, həmişə sadə ədəddir. Sadə, bəli. İndi neyi neyə vuranda 13 edər? Anca ve anca 13'ü 1'e vuranda. Yani başka mümkünatı yoxdur. Ona göre de n plus n beraber de 13 yazdım. N minus n beraber de 1 yazdım. Ve taraf tarafa topladım. M'i 7, n'i 6 taptım. Normalde görünürdü aslında. 7 üstü 6, 13. 7 çıx 6, 1. 13, 1, 1, 13. Yani ile de görünürdü şifayı. Ama bu onun yazılı yoludur. Tamam. Yaxşı sualdı. Sağ olun uşaqlar.